Əziz möminlər, əziz iman əhli, bildiyimiz kimi sabah hadşahinin il dönümüdür. Bu münasibətlə də cümə günü geri gəlmişkən bir neçə məsələyə toxunmaq istəyirdim. Mən başsağlığı verirəm hacının ailəsinə və hacını sevənlərə, ümumiyyətlə xalqımıza hacının il dönümü ilə bağlı. Hacı barəsində bir neçə kəlmə istəyərəm deyim. Əlbəttə biz hacını tanıyırıq çoxumuz, çünki hacı bizim zamanımızda yaşayır, bir ildə aramızda yoxdur. Hacını xalqımız tanıyır, hacını hər kəs tanıyır. Hacı elə kəsdi ki, onun dünyasını dəyişəndə dost düşmən ağladı, hamı ağladı, hər kəs ağladı, hər kəsi üzən bir hadisə oldu. İnanın ki, hələ də adamlarla görüşdükdə, danışdıqca, hamı deyir ki, hacının ölümünü inanmaq olmur. O qədər diri bir şəxsiyyətdir ki, insanlar sanki inanmır hacı dünyasına dəyişir. İnsanların münasibəti belədir ki, elə bilirik ki, Məşədi Dadaş məscidinə getsək, hansısa bir cümə, o yenə danışar. Məhərrəmlikdə getsək, elə bilərik oradadır. Yəni, sanki bir qəflətdəyik ki, hacı yoxdur. Yəni, hacının ölümü sanki bir informasiya kimi bizə. Yəni, bunu hamınız yəqin ki, belə ruhiyyədəsiniz. Hər kəs belədir. Bu niyə belədir? Çünki Hacı Şahin çox diri insan olub. O qədər aktual kəs olub ki, insanların nəzərində. O qədər fəaliyyəti çox olan adam olub. O qədər öndə olan adam olub ki, onun yoxluğunu insan hələ zehni algılaya bilmir, anlaya bilmir. Doğrudan da belədir. Hamımız elə bu şeyi hiss eləyirik. Hacı elə bir kəsdir ki, bir il keçsə də ölümündən, amma həmişə onun yeri görsənir. Sanki biz elə səbir eləyirik ki, biz məsələn xaricdə qonaq getmişik, gələn kimi yenə də hacını görəcəyik və onun xütbəsində istifadə edirik. Həmişə yeri görsənən kəsdir. Həmişə belə olur. Mən elə hesab eləyirəm ki, həmişə də olacaq. Hacının yeri həmişə də görsənəcək. Çünki Hacı Şahin elə bir işlər görüb, o qədər öndə olub ki, onun yoxluğu ilə o şeylər sanki boş qalır. O yerlər boş qalır. Haçan yeri dolsa bəlkə görsənməz. Amma yeri dolmayana qədər hacının yeri görsənəcək. Çünki Hacı Şahin bu cəmiyyət üçün elə bir zirvədə olub ki, o zirvədə hər kəsə görsənən olub. O həmişə hər kəs üçün var olub. İndi onun olmaması insanın üçün onun yerinin boş olmasını göstərir. Hacının bir çox yaxşı tərəfləri, əzəmətli tərəfləri var. O varlığını nə hiss elətdirirdi? Hacı Şahin nədənsə ibarət idi ki, o biz hiss eləyirdik onun varlığını. Onun birinci tərəfi buydu ki, hacının mənəvi keyfiyyətləri var idi. Hacı Şahin insani dəyərlərə sahib bir kəs idi. Bütün ondan təmasda olanlar, hətta bir dəfə də görüşənlər bunu etiraf eləyə bilərlər. Hacı Şahin mənəviyyətli insan idi. Hacı Şahin ali insani dəyərlərə sahib olan kəs idi. Müxtəlif özəllikləri var idi. Bağışlamağından tutmuş, xoş rəftarına qədər, insanlarla maraqlanmağına qədər, ürək yandı və s. və çox. Eyni zamanda mənəvi keyfiyyətlərinin yanında hacının dünya görüşü də mükəmməl idi. Hacı Şahin dini, dünyəvi elmləri mükəmməl şəkildə bilən kəs idi deyə. Bax, bu iki dənə komponentin birləşdiyi kəs insanlar üçün gözə görünən olurdu. İnsanlar üçün var olurdu. Hər kəs o tərəfini görürdü. Bəzi insanlar var ki, çox mənəviyyatlı olar, amma dünya görüşləri olmaz deyə insanlar onu görməz. Bəzi insanlar var ki, dünya görüşlü olarlar, öndə olarlar, amma mənəvi keyfiyyətləri olmaz deyə insanlar üçün o mühüm olmaz. Amma o kəslər insanlar üçün mühümdir ki, bu iki komponent onda mükəmməl şəkildə vəhdətdə olmuş olsun. Bu iki komponent olanda, insan belə bir ictimai xadim olanda insanlar üçün var olur, yeri olur onu. İnsanlar onu görürlər, insanlar üçün görünən olur, hiss edilən olur. Çünki insanlar da iki hissədən ibarətdir. İnsanların da bir əqlən başa düşürlər, bir də insanların ruhiyyələri də var. Bir kəsi mən ancaq əqlimlə başa düşürəmsə, bu daha keyfiyyətlidir ki, mən həm əqlən, həm də qəlbən o adamı başa düşürəm. Onda o adam mənim üçün daha real adam olur. Mənim həm ağlım bu kəsi algılayır. Bu necə dünya görüşlü adamdır, bu necə zəmanəsini tanıyan insandır, bu necə zəmaniyə uyğun din təbliğ eləyən insandır. Həm də bu insan necə mənim ürəyimə yatan insandır.
Necə bu insanın xoş əxlaqı var? Axı, həm də mən gözəlliklərə aşıqıyam. Allah mənim fitrətimi belə yaradıb ki, mən gözəlliklərə aşıqıyam, mən mənəviyyatın aşıqıyam, mən ali insanı dəyərlərin aşıqıyam. Bu ikisini birləşdirən kəs insanların qəlbində yeri olur və insan üçün görünən olur. Ona görə də hacının bax bu tərəfləri hər bir kəsdə aydın idi. Hər bir kəs onu bu cəhətdən görürdü. Ona görə də insanların ürəyində hacının özünə məxsus yeri var idi. Bu dünyada, bu az yaşında etdiyi ən mühüm işlərdən biri hacının din-dövlət münasibətlərinə çoxlu töhfələr verməsi idi. Bu işdə Hacı Şahin mükəmməl bir adam idi. Zəmanəsini tanıdığına görə, dini tanıdığına görə. Bilirsiniz, dini tanımaq təkcə informasiyası olmaq demək deyil. Dini tanımaq, yəni dinin ruhiyyəsini tanımaq. Zəmanəni tanımaq, yəni zəmanənin ruhiyyəsini tanımaq. Bilirsiniz, bunlar elm öyrənməklə, kitab oxumaqla hasıl olmur. İnsanın xüsusi bir bacarığı olmalıdır zəmanəni tanımaq üçün və dini anlamaq üçün, tanımaq üçün. İnsanın xüsusi bir ruhiyyəsi olmalıdır. Hacı Şahində bunlar var idi deyə Hacı Şahin çox mükəmməl şəkildə bu işi yerinə yetirirdi və onun çox mükəmməl töhfələri oldu. Din cəhətindən, din-dövlət münasibətlərində. Ümumiyyətlə, Hacı vətənpərvər bir ictimai xadim kimi Hacının mükəmməl töhfələri oldu Azərbaycan xalqına. Dini zamaniyə uyğun şəkildə, çox mükəmməl şəkildə təbliğatçı idi. İçi zehni ilə, elmi ilə, dini dünyəvi elmi ilə məsələləri çox aydın şəkildə anlayır, təhlil eləyir və ona adekvat olaraq reaksiyalar verir, münasibətlər bildirir və özü də bu işlərin içində olurdu. Ona yerindəcə, ona uyğun yerindəcə əməl sərgiləyirdi. Hacı barəsində çox sözlər danışmaq olar, çox sözlər demək olar. Mükəmməl şəxslər, belə bir ali şəxslərdən nə qədər danışsan danışmaq olar. Amma mənim Hacı barəsində bildiyim ən mühüm özəllik Hacının daxili bir hissiyatı idi. Mən elə hesab edirəm ki, ictimai xadim üçün, xüsusən din xadimi üçün bu ən mühüm faktordur. Ən mühüm faktordur. Ola bilsin ki, bir insanın çoxlu elmi var, informasiya sahibdir. Amma ruhu həqiqətləri anlamır. Bilirsiniz, din informasiya deyil. Bəzi alimlər var ki, danışıqlarında da biz bunu görürük. Elə iradlar danışır, elə sözlər deyir, elə məsələləri xalqı elə şeydə qınayır ki, baxırsan ki, sənin İslamdan öyrəndiyin sənin ancaq informasiyadır. Sən sanki bir informasiya yığınısan. Sənin ruhiyyən olsaydı, sən başa düşsən ki, din bir ruhiyyədir. İnsanlıq üçün gəlib. Peyğəmbər və imamların həyatında biz elə qəribə şeylər görürük ki, bəzən dinin göstərişlərinə zid kimi gələ bilər, amma əslində o insanlığı başa düşməkdir. Zəmanəni başa düşməkdir. Cəmaatı başa düşməkdir. Bax, bu başa düşmək hissi xüsusi bir istedaddır, xüsusi bir lütfdür ki, hər kəs də olmaya bilər. Hacı Şahində bu mükəmməl şəkildə idi. O dini də anlayırdı və cəmiyyəti də anlayırdı, insanlığı anlayırdı deyə Hacının bütün danışıqları anladığı üzərincə idi. Məsələn, Hacı Şahin vətənpərvər bir kəs idi. Bu cəhətdən nə qədər Hacının addımları var ki, biz bunu görürük. Xüsusən, müharibə dönəmində Hacı ordumuzun yanında oldu. Şəhidlər olanda şəhid ailələrinin yanında oldu. Qazilərin yanında oldu. Və onların məclislərinin aparmasında, onların adlarının ucalmasında, hər bir məclisdə, dövlət məclislərində, dövlət tədbirlərində, bütün vətənə aid olan tədbirlərdə olurdu. Bəzi adamlar elə bilirdilər ki, o təkcə hansısa bir körpü rolunu oynayır. Amma Allah şahiddir buna. Mən özüm Hacının bu cəhətdən yanında olub görmüşəm ki, Hacının Allah şahiddir. Mən özüm, yenə deyirəm, buna şahid olmuşam ki, Hacının bu ruhiyyəsi onun daxilindən doğan bir məsələləri idi. Daxilindən doğan məsələlərdir. Yadımdadır ki, bir dəfə bir hadisə olmuşdu. Hansısa bir xarici jurnalist ölkəmizlə bağlı xoşa gəlməyən bir sözlər demişdi. O qədər ona narahat olurdu. Gedirdi, gəlir, deyirdi, əsəbləşirdi. Yəni, vətənpərvərliyi, dinə xidməti, ölkəyə xidməti əslində onun üçün bir yeknəsənc idi. Yəni, o hər bir şeyə belə baxırdı, bu aspektdən baxırdı. Dövlət, ölkə, xalq, elə mənim nəzərimdə olan o obyektdir. Yəni, mən insanlığa xidmət eləyirəm. Mən bu ölkənin vətəndaşı və bu ölkənin hər bir
çətinliyi mənim çətinliyimdir. Xalqın problemi mənim problemimdir. Mən insanların filan tərəfinə həll edirəm. Başqa belə şey deyil idi. Hacı sözün həqiqi mənasında vətənpərvər adam idi. Xalqının mənəvi dəyərlərə sahib olmasını sözün həqiqi mənasını istəyən kəs idi. Və xalqının xoşbəxt, qalib bir xalq olmasını istəyən kəs idi. Biz bunu dəfələrlə onun əməllərinin içində görürdük. Ki son dönəmlərdə də Hacının saçı saqqalı necə ağarırdı. O şəhid ailələrinin içində olmaq, xalqın bütün dərdinə yanmaq, xalqın bütün ağrı acısını hiss eləmək olan hamısı onun simasında sezilirdi. Ona görə də Hacı dünyasını dəyişəndə hər kəs ağladı. Dost ağladı, düşmən də ağladı. Və bütün bunlara rəğmən deyə bilərik ki, Hacının ölümü böyük bir itkidir. Nəinki dinli camiyə üçün, xalqımız üçün böyük bir itkidir. Belə bir kəslər xalqa lazımlı kəslərdir. Allah ruhunu şad eləsin. Allah onun ailəsinə səbir versin. Allah onun ətrafına səbir versin. Allah inşallah Hacının ruhunu Əhl-i Beytə qonaq qərar versin.